Lənkəran rayonunda 22 yaşlı qadın vəfat edib. Hadisə rayonun Yuxarı Növədik kəndində baş verib. Belə ki, kənd sakini 2002-ci il təvəllüdlü Səkinə Məmmədovanın hamamda olarkən halı pisləşib. Onun bu halından xəbər tutan yaxınları Lənkəran rayon mərkəzi xəstəxanasına aparıb. Həkimlərin sözlərinə görə, Səkinə Məmmədova xəstəxanaya gətirilərkən yolda dünyasını dəyişib. Yaxınları Səkinənin epilepsiya xəstəliyindən əziyyət çəkdiyini bildirib. Faqla bağlı araşdırma aparılır. Naxçıvanda intensiv yağış səbəbindən evi su basıb. Naxçıvan Muxtar Respublikası Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Naxçıvan şəhərinə intensiv yağışlar nəticəsində fərdi evin su basmaya məruz qalması barədə məlumat daxil olub. Məlumat əsasında əraziyə Nazirliyin müvafiq qüvvələri cəlb olunub.